Salyanda 6 otaqlı fərdi yaşayış ev içindəki əşyalarla birlikdə yanaraq yararsız hala düşüb. Salyan şəhər Nizami küçəsində yaşayan 76 yaşlı Məmməd Abdullayevə məxsus 2 mərtəbəli 6 otaqdan ibarət fərdi yaşayış evi anidən alovlanıb. Evdə yanğın baş verən zaman ailə üzvləri kürətrafı vurulmuş bənd üzərində olublar. Yanğın hadisəsində elə onda eşidiblər. Məlumat daxil olan kimi hadisə yerinə FH-nin Salyan yağından mühafizə hissəsinə məxsus yanğın söndürən maşınlar və canlı qüvvə cəlb edilib. Yanğın söndürənlərin səyi nəticəsində yanğın söndürülüb, amma buna baxmayaraq 6 otaqlı evin 2 otağı içindəki əşyalarla birlikdə yanaraq kül olub. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır.